Mətbuatımızın fəaliyyəti istiqamətidir. Bilmirəm. Televizordan yox, amma pressə hə. Oturursan baxmağa bir də gün deyir, keçir reklama. Biz vallahi pressə baxmır, bir reklama baxırıq. Niyə? Bəzi məsələlər var da, demək olmur. Efirlərdə yəni belə çılpaq deyinirlər, nə bilim deyinirlər, onlara heç ümumiyyətlə baxmıram. Yəni ki, çöyürürəm hansı kanal olsa. Şəxsiyyətli adamlar oturursa, bəli, dövlətimiz haqqında, millətimiz haqqında dəyərli sözlər deyirlərsə, əlbəttə. Mətbuatı izləmirəm, bilirsiniz niyə görə? Axı, internet saytlar çoxdur, biz onları dinləyirik, qulaq asırıq, baxırıq. Bir də ki, artıq elə bil ki, mənə elə gəlir ki, qəzetlər öz yerini tapmır. Qani edir bəni, yetəri qədər var. Əlbəttə, indi sözsüz ki, biz çoxların qani eləyirsə, mən də onların içindəyəm də. Təbii ki, eləyir Azərbaycanda yazıçılıq olsun, digər sahələrdə olsun, çox inkişaf eləyir. Yəni, kitabla bağlı olsun, mətbuatla bağlı olsun. Yəni, mən razıyam. Mən mətbuat oxumuram əzsin, ancaq telefona baxıram. Demək ki, qali eləyər. Bizim Azərbaycan ölkəsinin hər bir qanunları... Mətbuat. Bəli, bəli, hər bir qanunları məni çünki qani eləyir. Ona görə ki, neçə illərdir torpağımız işğaldıydı. Allaha çox şükür, hökumətimizin Allah canını sağ eləsin. Allah vayennimizi saxlasın, bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah sağladan şəfa diləyirəm. Hər şey öz yerini tapdı, indi gözəl millətimiz əmnamanlıq yaşayır.